Əziz dəyərli izləyicilər, qəhrəmanlar deyə bilə sualımızdan növbəti şəhidimizin üçüncü il dönümündür. Asif Ari oğlu Talıblanın ruhu şad olsun. Bugün üçüncü il dönümüdə. Allah ruhunu şad eləsin. Onlardan öyrənirik. Onlar dedilər ilahi, sənin ərşinin kölgəsində məskən salmışıq. Düşdük məni, özə dəmi. Bunlar nə deyirlər? İlahi, Allah buyurdu ki, şəhidlərin ruhundan soruşdu, arzunuz nədir? Ulasanlar ölənlərə bir sələvət deyirlər. Allahümme sələvət. Yox, kuma ki, mədisdə buyurmaq bir şey söhbət ola bilməz. Kim danışılır, nədir? Mənim saçdım, mən ona görə sabah diagama gündən qaraşdırıram. Allah'ım. Onlar dediler ilahi, senin erşinin da bundan üstün ne arzımız olabilir? Bunu kimler dedi? Şehitlerin ruhu. Şehitlerin ruhu. Böyle dediler. Bizim alacak bir isteğimiz var. Allah'a dediler. Hudaya. Bizim bir... Daha şehitlerin ruhunun meqamı bak budur. Ha. Niye onlar hakkında narahat olursunuz? Niye onlar hakkında narahat olursunuz? Kur'an bizim fikirlerimizi okuyuram. Gör biz ne danışırız? Nedir'e bile bir gelir ki Kur'an ayeti niye nazlı oldu? Başörtün canı var ha. Hüd muharebesinden sonra imanları zayıf olanların burada ne vakit değildir var? Hususuyla şehadetlerin yerini boş gördüğünde Allah'a Allah'a emanet olun.